Arzu, gəl əzim bura. İndi bir nəğmə olacaq ki, Allah qəni-qəni rəhmət eləsin. Dəyərli sənətkar Balıqlan Əşrəfovun ifasında. Mən çox sevmişəm tamaşaçılarımızı. Yəni onun sizdə. Yəni onun imzalı nəğmələridir. Hamısı, Balıqlan Əşrəfovun ümumiyyətlə mahnıları hamısı imzalıdır. Və avazındakı o ahəngi təkrar etmək mümkün deyil. Sən oxuyacağın indi mahnını gənclər arasında oxuyanlar olub. Mən görmüşəm, izləyirəm, həmin o baxmışam da. Mahnı ümumiyyətlə elə bir janrdadır ki, o stil, orijinal stil təbii ki, o könlümüzdə taxt qurub. Mən də yeni bir tərzdə, yeni aranjmanda ifa eləmişəm. Və çox da sevərək ifa eləmişəm və çox da gözəl ifa eləmişəm. Reaksiyalar necə oldu? Necə? Reaksiyalar necə oldu? Reaksiyalar, mən məsələn, insanların reaksiyalarına baxdım, o qədər mənə pis təsir elədi ki, sosial şəbəkələrdə paylaşıldı və müqayisə olundu. Balıqlan Əşrəfovun ifası ilə mənim ifam. Yəni, mənə bir şey çatmır ki, insanlar necə, məsələn, müqayisə eləyə bilərlər. Mən heç vaxt deməmişəm ki, mən Balıqlan Əşrəfovdan çox gözəl oxumuşam və yaxud da heç vaxt iddia eləməmişəm. Yəni, onun möhürünü hamı, hər kəs çox gözəl bilir ki, Balıqlan müəllim vurub. Amma ki, mən də özümə görə, öz tərzimdə ifa eləmişəm və özümə görə çox gözəl ifa eləmişəm. Bir məqam var, Mənzərə xanım da bunu inkar eləməz yəqin ki, hətta o əvvəllər oxunan nəğməni siz oxuduzu yarı məndə yarısın, o bizim qəlbimizə orijinal versiyada həkk olunur. Bəli, İstərsən, məsələn, Şuuraltı o orijinal versiyayla müqayisə edirsən də onu, istər özünə asılı deyil. Amma, belə deyək də, bir sənətkar əgər imzalı nəğmə Ömür Villa oxuyubsa, onu müqayisə etmək artıq məncə... Əlbəttə ki, onu müqayisə etmək lazım deyil. Mən durum, burada müqayisə etsəm, yəni nə qədər... Sadəcə olaraq, o qədər belə pis rəylər yazıblar ki, yəni insanların qəlbinin bu qədər kirli olduğunu mən bilməzdim. Yəni, ən azından xeyirli olsun deyə bilmirsinizsə, yəni heç nə yazmayın da, o pis rəylərinizi belə yazmayın. Məncə, lazım deyil beləncənə şeylər. Yəni, insanı ruhdan salmağa çalışırlar, düzdür, belə müqayisələrlə, belə sözlərlə, amma heç vaxt ruhdan düşməyəcəm. Ailəsindən necə, salamlayıram buradan gözəl ailəsindən, sənətkarımızın. Mən də salamlayıram. Oğlanları... Bu barədə menecərlərim danışıblar. Bəli, yəni mən özüm... İcazəsini filan alıblar. Bəli.